27 yaşında deputat, 32 yaşında nazir, 33 yaşında parlament sədri olmuş Azərbaycanlı. Məmməd Yusif Cəfərov 1918-ci il mayın 28-də əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyətini min bir əziyyət hesabına quran hökumət təmsilçilərindən biridir. 1885-ci il martın 14-də Bakıda anadan olan Məmməd Yusif Cəfərov kişi gimnaziyasını bitirib. Təhsilini Moskva Dövlət Universitetinin hüquq fakültəsində davam etdirib. Orada Azərbaycanlıların yaratdığı iki təşkilata rəhbərlik edib. Tələbə dostlarını elmə, biliyə yiyələnməklə yanaşı, xalqın azadlığı uğrunda mübarizədə birliyə çağırıb. Ali təhsilini başa vurduqdan sonra Bakıya gələrək məhkəmədə andılı hakim köməkçisi vəzifəsində işləyib. 1912-ci ildə 27 yaşında 4-cü Dövlət Dumasında Güney Qafqazdan seçilən yeganə müsəlman deputat olub. Vəzifədə olduğu müddətdə Cənubi Qafqaz müsəlmanlarının problemlərinin həlli üçün əlindən gələn edib. Nə üçün Dumada beynəlxalq səviyyədə aparılan seminardır, görüşlərdir, kontrastlardır? Məsələni qoyurdu ki, nə səbəbə görə? Türkiyə ilə Rusiya müharibə olan zaman deyir. Nə səbəbə görə ki, xristiyan və digər millətlər dini qurumlara, dini millətlərə aypara cəmiyyəti humanitar səviyyədə yardım edir, müsəlmanlara isə heç yardım göstərilmir, ümumiyyətcə adı çəkilmir. Məmməd Yusif Cəfərovun fəaliyyəti nəticəsində ilk olaraq 15-ci ildə biz ona qardaş köməyə soru başladıq deməyə. İlk humanitar sayəsi Aypara cəmiyyəti tərəfindən türklərə, Osmanlı imperiyaya yardım oldu. 1917-ci il martın 9-da müvəqqəti hökumətin təşəbbüsü ilə 4-cü Dövlət Dumasının Zaqafqaziyadan olan deputatlardan ibarət xüsusi Zaqafqaziya komitəsi yaradılıb. Bu komitənin tərkibinə Məmməd Yusif Cəfərov da daxil edilib. O, Bakıda keçirilən Qafqaz müsəlmanları qurultayında müsəlmanları birliyə yeni hökumət qurmağa çağırıb. Bu bilikli gənc 1918-ci il fevralın 23-də Tiflisdə Zaqafqaziya Seyminin tərkibində təmsil olunan 44 Azərbaycanlı deputatdan biri olub. Xalq tərəfindən seçilmiş 44 nəfər nümayəndə heyəti müsəlman firqəsi, Azərbaycan adı yoxdur, müsəlman firqəsi. Onlara mavi salonda yer ayrılmışdı, harada müzakirələr gedirdi. Həmin mavi salonunda, mavi salonda, canişəsi mavi salonda, yeganə bir şəxs idi, Məmməd Yusif Cəfərova kabinə ayrılmışdı. Fətəli xan Xoyski, Xəlil bəy Xəsmənmədov, hüquqşünaslar, Məmməd Yusif Cəfərovun sədriliyi ilə onun kabinetində Milli Şura qururlar, yəni ki, bu Milli Şura, müvəqqəti Milli Şura, əsasında da dövlət istiqlalını əqdnamə adlandırır da, onu da yazıb hazırlayırlar. Müvəqqəti Milli Şuranın 1918-ci il mayın 28-dəki iclasında Azərbaycanın müstəqilliyini elan edən istiqlal bəyannaməsi qəbul edilib. Bəyannaməni imzalayan 24 nəfər arasında Məmməd Yusif Cəfərov da olub. Həmin iclasda Xoyski Azərbaycan hökumətinin yaradıldığını elan edib. İlk hökumətdə Məmməd Yusif Cəfərov ticarət və sənaye naziri olub. Sonradan Xalq Cümhuriyyətinin Gürcüstanda diplomatik nümayəndəsi vəzifəsində işləyib. Azərbaycan və Gürcüstan arasında əlaqələrin yaxşılaşması üçün çox işlər görüb. Müvəqqəti kağız pul buraxılması haqqında müqavilənin hazırlanmasına nail olub. Azərbaycan, Ermənistan, Gürcüstanın, eləcə də Avropa ölkələrinin rəsmi nümayəndələri ilə görüşlərdə fəal iştirak edib. 1919-cu il aprelin 14-də Azərbaycan parlamenti yeni hökuməti təsdiq edəndə Məmməd Yusif Cəfərov xarici işlər naziri təyin olunub. Nazir kimi çox ciddi sənədlərin hazırlanmasına və imzalanmasına nail olub. O, 1919-cu il dekabrın 2-də Bakıda Türk Demokratik Federalist Müsavat Partiyasının 2-ci qurultayında siyasi komissiyaya üzv seçilib. 1920-ci il fevralın 2-də isə xəstəliyi ilə əlaqədar vəzifədən gedən parlament sədrinin mavini Həsən bəy Ağayevə əvəz edib. Azərbaycan parlamenti Cəfərovun sədirliyi altında Xalq Cümhuriyyətinin ictimai, iqtisadi və mədəni inkişafına yönəlmiş qanunlar, qərarlar qəbul edib və bağlanmış sazişləri təsdiqləyib. Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan sonra Məmməd Yusif Cəfərov Azərbaycan Pambıqçılıq və Şərabçılıq Trestində hüquq məsləhətçisi vəzifəsində çalışıb. Cümhuriyyətin rəhbər işçilərindən olduğuna görə xüsusi xidmət orqanları onu daim təqib və təzyiq altında saxlayıb. 1938-ci ilin mayın 15-də 53 yaşında Bakıda vəfat edib. O, Şahan kəndində dəfn edilib. Fərəhəliyeva Ülviyyə Sabirqızı, Cavid Qədirli, CBC.